Bugün səhərdən kütləvi informasiya vasitələri və sosial şəbəkələrdə Bakıda 14 yaşlı məktəblinin itkin düşməsi xəbəri yayılıb. 9-cu sinif şagirdi Fatimə İbrahimlinin ötən gün saat 04:50 radələrində yaşadığı evdən çıxıb və geri qayıtmaması bildirilirdi. Elə biz də xəbərin izinə düşərək yollandıq Fatimənin təhsil aldığı 132-134 saylı təhsil kompleksinə. Məktəbdə müəllim kollektivi xəbəri bizdən öyrəndiyini diqqətimizə çatdırdı. Məlum oldu ki, noyabr ayının 22-sindən Fatimənin atası COVID-19 olduğundan dərsə gəlməyib. Daha sonra dekabr ayının 2-sində Fatimə test verib və nəticəsi pozitiv olub. Amma 14 gün keçməsinə baxmayaraq Fatimə hələ də dərsə gəlməyib. Ana mənə dedi ki, mən özümdə ondan sonra yoluxdum. Xəstəxanadaydım, ona görə biraz gecikdi uşağın dərsə gəlməyi. Mən xəstəxanadaydım, xəstəxanadan sonra, çıxandan sonra Fatiməni yoxlatdırmışıq. Ciyərə baxan həkim deyib ki, onun hələ yəni sinif şəklində dərsə girməsi mümkün deyil də, müalicə hələ olunmalıdır. Dərslərinə gəlirdi, normal oxumağı var idi, orta səviyyədə yəni oxuyurdu. Yəni onun problem olmuyor, uşaqla heç bir problem olmuyor. Daha sonra məktəbin müəllimləri ilə Fatimə İbrahimlinin yaşadığı ünvana getdik. Səbail rayonu Rəsul Rıza küçəsi 7 ünvanında qapını döysək də üzümüzə açan olmadı. Qonşudan öyrəndik ki, sözgedən ünvanda elə bir ailə yaşamır. Daha sonra sinif rəhbəri Vüsalə Əzizova Fatimə ilə telefon vasitəsilə əlaqə saxladı. Şagird haqqında deyilənləri təkzib etdi. Alo. Fatimə? Bəs bu da söz söhbəti ki, sən haqqında polisə məlumat verilib ki, sən yoxsan, evdən getmirsən. Necə? Bəlkə kimsə ola bilsin, yəni evdəkilərlə də düşmən olsun, belə bir xəbər yazsınlar. Görsən, səni gör, polis tapıb, səni polis tapıb verib evə? Necə? Polis tapıb səni verib evə? Verməz, belə bir şey olmuşdur, mən evdəyim. Telefon danışığından sonra Fatimənin müəllimləri dediklərinin doğru olub-olmamasını öyrənmək üçün yollandılar Fatimənin yaşadığı yeni ünvana. Müəllimlər Fatimənin evdə olduğunu və müalicəsinin davam etdiyini bildirdilər. Qızımız evindədir. Hamısı da belə. Yox, mütləq, hə. Heç Fatimə çəkirəm, evdədir də uşaq. Daxili İşlər Nazirliyindən verilən məlumata görə Fatimə İbrahimli itkin düşüb, dərhal aparılan axtarışlar nəticəsində tapılıb. Polisə daxil olan məlumat əsasında itkin kimi qeydiyyatda olan Fatimə İbrahimli keçirilən axtarış tədbirləri nəticəsində Respublikanın bölgələrinin birində tapılaraq adət üzrə təhvil verilib. Qeyd edək ki, itkin kimi qeydiyyata düşmüş Fatimə İbrahimli Tovuz rayonu ərazisində tapılıb. Şəxsin həmin əraziyə getməsi səbəbi polis əməkdaşları tərəfindən araşdırılır. Faktla bağlı araşdırmalar davam etdirilir. Hürü Əliyeva, Anar Ağazadə, İTV Xəbər.